Uşaqlar, yun təbiətdə 1-5 il arası yoxa çıxır. Pambıq 2-3 ay ərzində yoxa çıxır. Baterika 300 il ərzində yoxa çıxır. Saqqız 5 il ərzində. Siqaret filtri 1-5 il arasında. Bank kartları 1000 ilə yaxın. Şüşə 4000 ilə yaxın təbiətdə yoxa çıxır. Kağız və qəzet 3 aya yoxa çıxır. Metal butulkalar, hansı ki bu daha çox indi hər tərəfdə bunları görürsünüz. 10 il ərzində yoxa çıxır. Alışqan 100 il ərzində yoxa çıxır. Plastik qab 5 il ərzində yoxa çıxır. Plastin torba, hansı ki bax bunlarda günümüzdə elə bir gün yoxdur ki biz bundan istifadə eləmək. Düz 1000 ildə. Deməli, dəmir metallı uşaqlar 200-300 il, müxtəlif yapışdırıcılar 1000 il, xalça altlıqları 1000 il, uşaq bezləri 550 il, təsəvvür edirsiniz uşaq bezini. Salfetlər 2-4 həftəyə yoxa çıxır. 1 litr yağ deməli, turbansıda uşaqlar 101 milyon litr suyu istifadəsiz yararsız, 5 millilitr suya isə içilməyə yararsız hala gətirir. 1 ton kağız təkrar əmal etməklə 17 şam ağacı kəsilməkdən xilas edilə bilər. 2 kilogram alüminiumla 12 kilo saat elektrik enerjisinə qənaət edilir və kiçik baterika təkrar əmal edilərsə 4 kvadrat metr torpaq sahənin kirlənməkdən qorunur. Meyvə tərəvəzlər 1-2 aya, süd, şirə, karbon qabları 3-5 aya, adi karbon 2 aya, ayaqqabı tabanı 50-80 ilə boyalı taxta 13 il ərzində təbiətdə yoxa çıxır. Görürsünüz ki, yəni, biz bunlardan təkrar-təkrar istifadə edirik. Düşünürük ki, məsələsi üçün əşi, bir dənə mənim istifadə etməyimlə nə olacaq? Amma yer kürəsində təsəvvür edirsiniz nə qədər insan yaşayır. Hər insan bir dənəsini istifadə etsə və yer kürəsində bu qədər zibil də planlı yaransa və bilirsiniz ki, bunlar çox uzun zaman, gec bir müddətdə təbiətdə yoxa çıxır. Yəni, təbiətdə planlı olaraq qalır. Dünyamız nə hala gələr? Çox bərbat bir hala olar. Və insanların orada yaşanması, təbiətdə yaşayan canlıların yaşanması mümkün ola bilməz. Buna görə ətrafımızdakı hər şeyə biz diqqətli və duyarlı olmalıyıq. Aha, indi biz sizinlə bu təbiətdə edəcəyik.